Aziz izleyiciler, hayata vacib olan qaraciyər orqanınızın nə işə yaradığını bilirdinizmi? Bu videoya baxdıqdan sonra qaraciyərinizi daha yaxşı tanıyacaqsınız. Qaraciyər qarın boşluğunun sağ tərəfində qabırğa qəfəsinin aşağı hissəsində yerləşən bir orqandır. Bu həyatı önəmə sahib orqanın düzgün işlənmədiyi tədqirdə bəzi əlamətlər özünü göstərir. Onları tez görmək və diqqət yetirmək çox vacibdir. Amma əvvəlcə gəlin, bizim bu çox dəyərli orqanımızın haqqında bəzi məlumatlara nəzər salaq. Qaraciyərin vəzifəsi nədir? 1. Qan dolaşımında zərərli toksinləri xaric edir. Qanı zərərli maddələrdən təmizləyərək süzməyə kömək edir. 2. Kiçik bağırsaqda maye, ödəmələ gəlir. Bu acı maye yağları həzm etməyə, onları parçalayıb nəcisi aradan qaldırmağa kömək edir. 3. Albumin istehsal edir. Albumin, qandan əmələ gələn sıxırların ətraf doğmalara sızmasının qarşısını alan zülaldır. 4. Qanda şəkərin sağlam səviyyəsini qoruyur. 5. Qanın laxtalanmasını tənzimləyir. 6. Sağlam amin turşusu səviyyəsini qoruyur. Zülalların istehsalı amin turşularından asılıdır. 7. A, D, E, K və B12 vitaminlərini, dəmir və mis kimi mineralları saxlayır. 8. Karbohidrat mübadiləsinin düzgün işləməsi qanda qlikozanın səviyyəsinin normal saxlanmasına təmin edir. 9. İmmunitet sisteminizi dəstəkləyir və bakteriyaları qandan çıxararaq infeksiyalarla mübarizə aparır. Bütün bu işlərə görə qaraciyərin çox mühüm əhəmiyyəti var. Bəzi qaraciyər xəstəlikləri əsasən xroniki xarakter daşıyır və sonrakı hallarda qaraciyər çatışmazlığına səbəb ola bilər. Qaraciyərin pisləşməsinin səbəbləri nələrdir? 1. Piylənmə. 2. Çox spirtli içkilərdən istifadə etmək. 3. Narkotik istifadəsi. 4. Qorunmamış cinsi əlaqə. 5. Bəzi kimyəvi maddələr və toksinlərə məruz qalmaq. 6. Başqalarının qan və vücud mayələrinə məruz qalmaq. İndi haqqında danışacağımız simptomlar qaraciyər problemlərini əvvəlcədən bilmək və vaxtında müalicə etmək üçün olduqca vacibdir. Qaraciyərinizdə problem olduğunu göstərən 7 əlamət. 1. Həddindən artıq kəskin qarın ağrısı varsa şübhələnin. Bu ağrı normal qarın ağrısı kimi deyil və demək olar ki, sizin ayaq üstə durmağınızı qeyri-mümkün edir. Anatomik cəhətdən qarın sahəsi adətən 4 hissəyə bölünür. Sağ üst hissədə şiddətli ağrı və şişkinlik qaraciyərin sıxıntılı olduğunu göstərir. Əgər qaraciyəriniz zədələnibsə və ya iltihablanırsa, bu zaman əhəmiyyətli dərəcədə ağrı hiss edə bilərsiniz. 2. Dəridə qaşınma. Yəqin ki, çoxumuz bədəndəki qaşıntılara diqqətə almırıq. Amma ehtiyatlı olun. Qaraciyər xəstəliklərinin ən çox rast gəlinən əlamətlərindən biri də dəridə qaşıntıdır. Qaraciyərin zədələnməsi səbəbindən qanda zəhərlənmə əmələ gələ bilər. Bu isə dərinin altında qaşıntıya səbəb olur. 3. Əgər dərinizin altında kiçik hörümçəyə bənzər kapilyar damarlar görsənirsə, qaraciyər xəstəliklərinin olub-olmadığını yoxlamağı məsləhət görürük. Bu vəziyyət qaraciyərin düzgün işləmədiyini göstəricisidir. Bu damarlar adətən üz və ayaqlarda görünür. 4. Orqanizmdə həddindən artıq qan axma və göyərmələr varsa, özünüzü yoxladın. Qeyd etdiyimiz kimi, qaraciyər qanın laxtalanmasında çox vacib orqandır. Yüngül zədədən sonra asanlıqla qan axma və ya göyərmə varsa, bu sağlam olmayan qaraciyərin göstəricisi ola bilər. Bunun səbəbi, qanınızın laxtalanması üçün lazım olan zülalların artıq kifayət qədər istehsal olunmamasıdır. 5. Gözün və dərinin saralması qanda bilirubin yığılması nəticəsində yaranır. Bilirubin qanda olan qırmızı-sarı tullantıdır. Qanda artıq bilirubin və iltihab qaraciyər hüceyrələrində dəyişikliklər və ya öd yollarının tıxanması nəticəsində yaranır. Bunun xaricində sidiyin qaralması və nəcisin bir az sarı olması halında sarılığa diqqət etməyi tövsiyə edirik. 6. Qaraciyər xəstəlikləri həzm sisteminin pisləşməsinə və qanda toksinlərin artmasına səbəb ola bilər. Bu, ürək bulanmasına səbəb olur və iştahı azaldır. Qaraciyər problemləri azlığı idarə edən iki hormon olan leptin və qrelin ifrazının pozulmasına səbəb olur. 7. Beyin funksiyalarının pisləşməsi.
Bayağı qeyd etdiyimiz kimi, qaraciyərin vəzifələrindən biri də qandan toksinləri təmizləməkdir. Amoniak kimi toksinlər bədəndən çıxarılmazsa sinir sistemi təsirlənə bilər. Bu, beyin funksiyalarının azalmasına və yaddaşın pozulmasına səbəb olur. Sizi narahat edən davamlı simptomlar varsa, həkiminizlə görüş təyin etməyi məsləhət görürük. Qaraciyəri qorumaq üçün bir neçə tövsiyələrimizi təqdim edirik. 1. Spirtli içkilərdən uzaq durun. 2. Tatı və ya piercing etdirəcəksinizsə, təmizlik və təhlükəsizlik mövzusunda seçicə olun. 3. Əgər narkotik istifadə edirsinizsə, mütləq həkimə gedin. 4. Hepatit virusuna qarşı mütləq peyvənd olunun. 5. Davamlı olaraq dərmanlardan istifadə etməyin. Dərmanları yalnız lazım olduqda və tövsiyə olunan doza da qəbul edin. 6. Yeməyinizi hazırlamazdan əvvəl həmişə əllərinizi yuyun. 7. Çəkinizi nəzarət altında saxlayın. Piylənmə qaraciyər xəstəliklərinə səbəb olur. 8. Dərinizi qoruyun. Zəhərli kimyəvi maddələr istifadə edərkən həmişə əlcək, maska və şapka taxın. Əziz izləyicilər, sağlamlığınızı qorumaq üçün bir çox faydalı olan təbiətin bizə bəxş etdiyi nemətlərlə qidalanın. Videonu bəyəndinizsə, kanala abunə olmağı və like düyməsini basmağı unutmayın. Kanalımızda buna bənzər bir çox maarifləndirici videolar var. İzlədiyiniz üçün təşəkkürlər.